Donbasda Ukrayna hərbçisi həlak olub. Kanal 13 Qafqaz Info Estinadan xəbər verir ki, bu barədə Ukrayna Birləşmiş Qüvvələrinin Qərargahı Məlumat Mərkəzi Facebook'da bildirib. Məlumata görə ötən sutka ərzində silahlılar ateşkəs rejimini 10 dəfə pozublar. Daha bir hərbçi yaralanıb və xəstəxanaya yerləşdirilib. Xatırladaq ki, Ukrayna və Rusiya arasında gərginlik davam edir. Bəzi məlumatlarda Ukrayna və Rusiya arasında müharibənin olmayacağı kimi məlumatlar deyilsə də, günü gündən artan gərginlik onu deməyə əsas verir ki, tərəflər razılığa gəlməzsə, müharibənin qaçılmaz olacağı gözlənilir.